tamaşaçılar və Bakı FM dinləyicilər, xoş gördük sizləri. Bugünkü verilişimiz həmişəki olduğumuz kimi Muğam Ocağıdır. Muğam Ocağında da necə deyirlər, Muğam ifasılar var və burada gözəl sənətçimiz var, sənətkarlarımız var. Xoş gəlmişsiniz, xoş gəlmişsiniz deyirəm. Sumqayıt Regional Mədəniyyət və Turizm İdarəsinin 4 saniyə piyanşınmaslıq qurbunun nəzdində yerləşən Gülyaz Məmmədoğlu adına Muğam Mərkəzinin rəhbəri Müsədullah Sadıqoğlu da onun rəhbəri etdiyi Muğam Mərkəzinin üzvləri də buradadır. Xoş gördük sizləri, xoş gəlmişsiniz. Müsədullah müəllim, xoş gəlmişsiniz. Xoş gəlmişsiniz. Təqdim edəsiniz, gətirdiniz Muğam ifaçılarınızı və onların nə okuyacaqları o haqda da güzəl göz məlumatdan bilərsiniz. Xoş gördük. Çox sağ olun. Allah sizden razı olsun. İçine verilir. Sizlere koyduğum alıp bir de söz edilebilirim. Şahıs Hanım'a teşekkür ederim ki bizi davet edip bizi buyurla. Hem de Güleş Hanım'ın Gülme Güleş Mahmut Ovat'la Muğam Mercedes'in Endüz Köyretim'den gelmişim. Ben de Bırsan Teşkil Başlatı'yla Güleş Hanım'a selamlar çaktıracağım. Ve bu Muğam Mercedes'in çok sağ olsun. Allah razı olsun. Birden teşkil vasıtasıyla bizim Sumqayıt Şəhər Regional Mədəniyyət və Turizm İdarəsinin rəhbəri Mehman Şürov müəllimə, onun müavini Arif müəllimə çox sağ olun, təşəkkürümü bildirirəm ki, onlar mədəniyyətə gələndən, bizə rəis edəndən bizim mədəniyyətimizdə çox əmnəmanlıq qabaqlar var. Hər izbasına deyir ki, gənclərə dəstək olmaq lazımdır. Bu cümlə bizim gənclərə dəstək olmağımızda ən çox bizim yəni başına duran Mehman müəllim, onun birinci müavin Arif müəllim bizə dəstək edir. Kollektivimiz adından da onların çox sağ olun deyirik ki, onlar olmasa, onlar olmasa biz niyə yiyə bilərik? Gərək insanın bir arxası olsun ki, müəllim, gərək biz də ifadə göstərəlik. O şükür aldı bizim gənclərə, mən çox dəstəklə gəlməmişəm, az dəstəklə gəlmişəm. Bizim gözəl salistlərimiz, yəni Ləman xanımdır, tələbəm, Coşkun müəllimdir və demək olar ki, mənim deməyim artırdır, inşallah ifa zamanında görəcəksiniz. Allah qəni-qəni rəhmət eləsin. Gözəl Muğam ustadımız Arxana, Sami Salmanov da bizə inəndi. O, oxuyanda həmişə elə bilinə ki, öncə də Bakı kətlərindən olan bir aşırılım dolancılar qəsəbəsində yaşayır. Yəni, bu qədər. Hal-hazırda Muğam mərkəzi Sumqayıt Şəhər Mədəniyyət və Turizm İdarəsinin nəzdində olan Corat Mədəniyyət yerindədir fəaliyyətimiz. Başda yenə, necə deyək, qal özümdə özümü itirəm artıq efir vasitəsini deyəm, Mehman müəllim, Arif müəllimə can sağlığı arzulayıram ki, bizə təkan var, bizə dəstək edirlər ki, biz də onların sahəsində gənclərə dəstək oluruq. Çox danışmaq istəmirəm, sözü musiqiyə vermək istəyirəm. İnşallah. Allah yenə deyirəm, heç kim öz ayrılığına tuş deməz, amma efir qarşısını deyir. Yəni, bizim üzü səhv də ola bilər, düz də ola bilər, səhv də çala bilərik, düz də çala bilərik. Yəni, bu canlı efirdir. Buyurun, yəni ilk musiqimizi, yəni Muğam Ocağı olduğuna görə ilk ifamızı Muğamla açarır, Sami Salmanov oxuyur. Buyursan. Thank you.
Thank you.
Baş ne deyim, ne deyim, ne deyim. Hüsnünü derdim, derman demeyim. Baş ne deyim, ne deyim, ne deyim. Baş ne deyim, ne deyim, ne deyim. Bilge sözle canıma can değerdim. Günde yüz yol senime can değerdim. Sana kurban Süleyman, Süleyman demeyim. Baş ne deyim, ne deyim, ne deyim. Baş ne deyim, ne deyim, ne deyim. Geçirip gözlerim hasretle yoluna, olmasın ortada hicran demeyim, demeyim. Baş ne deyim, ne deyim, ne deyim. Dikilip gözlerim hasretle yoluna, olmasın ortada hicran demeyim, demeyim. Baş ne deyim, ne deyim, ne deyim. Yok benim başka gözellerde gözüm, senin hicranına ben nice düzüm. Sana kurban bu Süleyman demeyim. Baş ne deyim, ne deyim, ne deyim. Yok benim başka gözellerde gözüm, senin icranına ben nice düzüm. Sana kurban bu Süleyman demeyim. Baş ne deyim, ne deyim, ne deyim. Ben bu ayrılığa dözə bilmirəm. Yoruldum hardasan, tez geldim açtan. Ben bu ayrılığa dözə bilmirəm. Dözə bilmirəm, dözə bilmirəm. Ben bu ayrılığa dözə bilmirəm. Senden ümidimi üzə bilmirəm. Qara gözlü dilbərim, şirin sözlü dilbərim. Harada qaldı gəlmədin, gülər üzlü dilbərim. Qara gözlü dilbərim, şirin sözlü dilbərim. Harada qaldı gəlmədin, gülər üzlü dilbərim. Sağ olun, Ramazan. Çatıqlar. Hazır mənim bizə yazdı. Sağ olsun bizim bu an üstadlarına. Dayı paslarının o sizlerine salam olsun, parçayın sizlere salamlarına. Koşma duyu insanı ki, ata övladla sevilir, babam babayla, gelin ve terebesiyle. Bu günleri hayatta ben bir koşma bir insanım ki, ben de özüm bir Azerbaycan oğlu için koşma sayarım ki, özümden başka bir boyla. Ben şimdi burada desem, hamur inanmaz. Yani baharatı kızını tanıyorum da. Onun ilk müəllimi, onun sənətə gətirən, kimsə mənə inanmasa da, yəqin onun həddində yaradılığına qulaq asa bilər, onun özü də, yəni o özü də tanımır, onu mən gətirmişəm sənətə. Və bu yüzdə qoşmaq bir insanım ki, xalqın sevincidir. Mən o onun sevinci deyil, bir mənim kimi mənim də sevincidir. Hər onun adı çəkiləndə mənim gözlərim durur. Mən bu yaxınlarda, indi əgər istəsəniz, mənim gətirmişəm onun gözünə. Ləman xanım bir yaxınlarda zəbş edib. Valla onun kim ona bulamazsa, heç kim deyə bilməz ki, onu Ləman deyir. Onun sevinci deyil, o mənim sevincisidir. Yəni, ağac var verdikcə, baxma həmişə sevinər. Və bizim bir prəmsifik vasitəsində görsəndir. Mənim həmişə əziyyətimi çəkirəm. Həmişə mənim hükümün keyninə alan, mənim bütün işlərimi görən Amir xanım var. Ona da öz təşəkkürümü bildirirəm. Mənim təşkilatçımdır. Yəni, ona məcəlinin təşkilatçıdır Amir Məhmədova. Yəni, bizim qəlidim genişdir.
İnşallah Allah ömür verirse, Mahmud Muğam teatrı da açacak. Eğer Allah ömür verirse, nesip edirse, yine deyirəm, Ramazan bir bari, bu alkışlar, bu tərifler mənə düşmür. Bu tərifler bizə şərait yaradan, bizim gücümüzü çəkən, bizə arxa duran, bizə dəstək duran, bizə ata əvəzi olan Mehman Məlimdən Arif Məlimdən ki, Allah'a and olsun, gecə saat 3-də zəng edirsən, deyir bəli. Deyirsən ki, bu mənə lazımdır, deyir hayca. Elə bilinə ki, o bizi atıb öz o övladı gözündə görür. Valla o bir rəhmər ki, yəni nə deyim valla. Mən yenə başda Mehman Məlim, onun köməkçarı Məlimdən dərəm. Nə deyim valla, gücüm çatdığında, mən tərifdən çox uzayım bir insana. Nədir gücüm çatdığı qədərdə iki dənə çatışlarımız oldu. Benim deyim, Azərbaycanımızın gözəl torbalarından biri Şirvan torbalarındadır. Ve ben bunu elə belə yox, bunu siz güləklə deyirəm. Eğer benim evin vasitəsində hamıyı deyilmədir, evin vasitəsində coşunun səsi kimi, yəni demirəm, Türkistanlılar, biz ruha birisi deyilir. Yani bizim alimimiz var, bizim Əlbaba müəllimimiz var, bizim Arif Babayevimiz var. Söhbət səsdən gelir. Yani ruha bilməyə bilərik. Mən şəxsən özüm ruha birisi sayıram. Mən hələ öyrənirəm. Musiqi axar dəryadır. Ana bətnindən axırı dərkədən biz öyrənirik. Kim ki bir musiqi öyrənmiş, amma yani onun dərdiyi çoxdur. Yani bunu gizlətməyim. Rəşid müəllimlə də çirkinlə işləmişik, İslam müəllimlə də çirkinlə işləmişik. Bu danılmazdır, mən belə gizlətməyim. Amma mən deyərdim ki, Coşkun müəllimin kimi səsi olan Zilxan, bizə Zilxan deyirlər də, valla bax bunu efir vasitəsindən deyirəm, kim də əlbəq ülkeyizdən məni izləyənlər var, kim əgər istəyirsə, valla, biz kəldə-kəldə yoxlar, Türkistan'da, o barədə, heç ki, mənim pis barəsə düşməsin. Yəni, səs barəsində deyirəm, Coşkun müəllimi, mən hazıram. İndi, yəni, çox müşahidə eləməyəcəm, çünki Coşkun özü də yoxdur. Bir de keş edəyib, bir de şəhət şəhət edəcəm ki, yəni, səs olduğuna görə, bu qədər. Coşkun xəlil oldu, bizim mənçilcəyə. Buyurun, buyurun, təşkilatı. Bir kişi de zaten bu kim olacağını biliyor. Ay nadım, hadi.
boyanıb cahan sözündən, boyanıb cahan sözündən, özü birə yanə gəlməzəm anam. Thank you.
bilir, onu bilir ki, bilir, taş gözlerde yanır, taşlar zıplarda kalan, Hakk'a düşman olanlar, Hakk'a zıplarda kalan. Ne güman eylemsen, bizdeşli izinlersen, kül ağabey yanımın, beni yanımdan kalan. Ben ölsem der, edinmenin zahabın mayesine, kıyıcım, işlemsiz, ben yanımdan kalan. Belki de ben bu ama çok bile yandırılan ve burada öz ustadım bana senet ile bana bu yüzüyle kavim hürmetini kazandırdım Maliş Konçol Bölü'nden daha. Ben onun sayesinde gelmişim bu senete. Ben Behram görmüşem, ben Rafiz görmüşem, ben ustadlarımızın karşısında başa ederim. Ben bugün ölümü onların yanında yine de benim orta nesil olmama bakmayarak ben hakkı da onların yanında secde edemem. Ben hiç ne bilmiyorum. Ben hala innem bile yavaş yavaş öğrenmek istiyorum. Çünkü müzik akarca öğrenmektedir. Bana çok söz verme. Büyüysen de ben yavaş yavaş öğreneceğim. İhlaslarımızın da olmasa bu olsun. Nöbetle dertliyiz. Başlamış. Yani Sami'den kurtardır. İndi Yaman balamız, güzel halk baktı, ile yaptı. Evet, evet, buyursun. Bir şirin dile benden
Çok sağ olun. Çok teşekkür ederim.